Hörmətli izləyicilər, biz Masazda Yasmin Parkdayıq. Çox gözəl bir mənzil düşüb satışa. Bax, bu koridor çəkirəm, hazır vəziyyətdədir. Lifti işləyici vəziyyətdədir. Bax, gördüyünüz kimi o arada apartman tipli tikilməyib də. Yəni bunun keyfiyyəti bəllidir. Bu yüksək səviyyədə mühəndis hesablamalarla tikilmiş bir mənzildir. Bax, gördüyünüz kimi girən kimi belə dəhlizli sol tərəfdə. Bax, görürsünüz, sol tərəfdə bunun hamamıdır. Bax, burada yataq otağıdır, bax geniş. Burada da şey mətbəxdir. Bax, burada da o şaxtasıdır. Bax, burada da bunun eyvana çıxışıdır. Bax, görürsünüz, eyvan da nə boydadır. Bax, bu da bunun görüntüsüdür. Deməli 9 mərtəbənin 9-cu mərtəbəsidir. Bax, üstdə gördüyünüz kimi beton. Yəni krişanın altında ev deyil. Yəni təmiz evdir. Bax, bu da geniş. Bunun böyük otağıdır. O qonaq otağı dediyimiz. Zal dediyimiz. Sizə qısa və lakonik özüm məlumat verirəm ki, mən sizi görmək istəmirəm. Çünki eyvanların hər şeyi üzərə qəşəng verir. Bax, görürsünüz, buradan da mən balkona çıxdım. İstəsəniz o bütün o bax qazdır. Qazı göstərmədim. O göstərdim. Bax, görürsünüz, çox adam buna şikayətlənir. Bax. Bunu da qoyublar bura. Bu da qazın şot şey, qaz da yəqin ki var. Bax belə. Kimə maraqlıdırsa, qiymət 85 min manatdır. Sənəd bilirsiniz də. Mütləq qupça verir bu Jasmin Park. Jasmin Park bilirsiniz ki, Azərbaycanda 5 dənə brend şirkətdən, tikinti şirkətindən biridir. Bax, təzədən qayıdıram dəhlizə. Bax, görürsünüz. Bu da suyun şotçiki. Gəlirik. Hə, qaz göbdə liftdir. Bax, lift də qalxır prama 9-a. İstəsəniz idman eləmə pilləkənlə düşə bilərsiniz. Qiymət 85 min, sənəd hələ ki müqavilə, qazı, suyu, işıq hamısı vardır. Kim bu gün alsa, elə bu gün də təmir eləyə bilər. Sağ olun, salamat qalın.